Belə bir maraqlı üçbucaq sualının həllinə baxaq. AB 9, BC 9 kök 2, C bucağı 45 dərəcə verilib, alfa bucağı soruşulur. Bu sualı həll etmək üçün sinuslar teoremindən istifadə edək. Sinuslar teoremində deyilir ki, ixtiyari üçbucaqda tərəf bölünsün həmin tərəfə baxan bucağın sinusu, yəni A bölü sinus alfa bərabərdir digər tərəf bölünsün həmin tərəfə baxan bucağın sinusu, yəni B bölü sinus beta bərabərdir üçüncü tərəf, yəni C bölünsün həmin tərəfə baxan bucağın sinusu, yəni sinus teta. Gəlin burada tətbiq edək. 9 bölünsün 9-a baxan bucağın sinusu, yəni 9 bölünsün sinus 45 dərəcə bərabər olacaq. BC tərəfi bölünsün BC-yə baxan bucağın sinusu, yəni 9 kök altında 2 bölünsün sinus alfa. Bilirik ki, sinus 45 dərəcə 1 bölünsün kökdə 2-yə bərabərdir. Onda 9 böl sinus 45 olacaq. 9 böl 1 böl kök altında 2 bərabər 9 kökdə 2 böl sinus alfa. Tənasüb etsək 9 sinus alfa bərabər olacaq 9 kökdə 2 vurulsun 1 böl kökdə 2. Kökdə 2-lər gedəcək, qalacaq 9 sinus alfa bərabər 9, yəni sinus alfa bərabər 1. Biz də bilirik ki, sinus 90 dərəcədə 1-ə bərabər olur. Yəni alfa bucağımız 90 olur. Doğru cavabımız 90-dır.